Sumqayıt şəhərində abadlıq və quruculuq işləri yüksək səviyyədə və keyfiyyətlə davam etdirilir. Hər kəsə bəllidir ki, şəhər günü-gündən gözəlləşərək yeni görkəm alır. Ölkə rəhbərinin məlum sərəncamları ilə Həmrəyli şəhərində kompleks yenidən qurma işləri görülür. Yeni-yeni layihələr icra olunur. Abadlıq quruculuq işləri nəinki şəhərin mərkəzində, eyni zamanda Sumqayıtın ucqar olan ərazilərində də həyata keçirilir. Belə ki, Sumqayıtda ətraf mühitin mühafizəsi ilə bağlı müəyyən işlər görülməkdədir. Qeyd edək ki, stansiya Sumqayıt ərazisində yaşayış məskənlərinə yaxın ərazilərdə sakinlər tərəfindən atılan məişət tullantıları ətrafa pis qoxu yaymaqla bərabər antisanitar vəziyyət də yaradırdı. Əraziyə atılan zibillər yığışdırılmadığı üçün məişət tullantıları ətrafa dağılır. Tullantıların atılması nəticəsində ərazidə eybəcər bir mənzərə göz önündə canlanır. Sözü gedən ərazidə yaşayan sakinlər əllərinə keçən zibilləri özləri üçün yaratdıqları əraziyə atmaqla ətrafa böyük ziyan verdiklərinin heç fərqində də deyillər. Dəfələrlə şəhər icra hakimiyyəti tərəfindən ərazinin təmizlənməsinə baxmayaraq vətəndaşlar əməllərindən əl çəkmirlər. Şəhər icra hakimiyyəti tərəfindən ərazinin məişət tullantılarından təmizlənməsi məqsədi ilə xeyli işlər görülüb. Antisanitar vəziyyətdə olan ərazidəki natəmizlik sözü gedən qurum tərəfindən tamamilə aradan qaldırılıb. Qeyd edək ki, şəhərdə magistral və məhəllə daxili yolların abadlaşdırılması da daim diqqət mərkəzində saxlanılır. Elə bunun nəticəsidir ki, Xəzər bağları adlanan ərazidə uzun müddət baxımsız halda olan məhəllə daxili yollara çınqıl daşlar tökülərək yayılıb. Bütün bu işlərdən sonra məhəllə daxili yolların asfaltlanması da başlanılacaq. Bir sözlə, Sumqayıtda quruculuq və abadlıq işləri mütəmadi olaraq həyata keçiriləcək. Hal-hazırda bizim Xəzər bağlarında hazır çəkilən yolların uzunluğu 1 kilometr. Cəmisi, ümumisi 12 kilometrdir. Çirkli qumlarla örtülmüş çınqılların sahəsi 1500 metrdir. Qalan hissələr çınqıl formasında verilir. Qatoqla tapdalanacaq və tapdalanandan sonra düzəldiləcək. Həm çınqıl, həm onun altından verilən çirkli qumlar. Bizim ərazimizdə yaşayan 1200 evə yaxın, 142 qaçqın ailəsi adından həm prezidentimizə, həm şəhərimizin rəhbəri Zakir müəllimə minnətdarımızı bildiririk. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.